Kiyev vilayətinin işğaldan azad olunan İrpin şəhərində Rusiya ordusunun qoyub getdiyi çox sayda mina var. Bu səbəbdən şəhərə qayıtmaq hələ də təhlükəlidir. Bu barədə Ukraynanın Daxili İşlər Nazirinin müşaviri Vadim Denisenko şəhər əhalisinə müraciət edərkən deyib. Biz çoxlu mina, hətta minalanmış cəsədlər aşkarlamışıq. Buna görə də evlərinə qayıtmaq istəyənlərə səbirli olmaları tövsiyə olunur. Sonra rəsmi olaraq bildirəcəyik ki, artıq şəhərə daxil ola bilərsiniz, deyən Denisenko əlavə edib ki, İrpendə çıxmaqdan imtina edən çoxlu adam qalıb və polis əməkdaşları onları zirzəmilərdə axtarırlar. Həmin şəxsləri təhlükəsiz yerə aparmaq üçün onlarla əlaqə saxlamağa çalışırlar. Xatırladaq ki, martın 28-də Ukrayna ordusu İrpin şəhərini Rusiya silahlı qüvvələrindən azad edib. Şəhər meri Aleksandr Markuşinin sözlərinə görə şəhərin yarısı dağıdılıb.